telefonum benim telefonumdan bahaldı var. Aynen hiç canım gelsin pastı. Gel buraya gülüm. Ay benim bu balayım. Ay benim bu balayım. Hizmeti van aile. Elile bibiye. Saitler ne yazmıştı senden bibinin balası? Saitler ne yazmıştı? Kamalın her dəfə kartop oynayandan sonra pildən istifadə edirik. Hər buruna bir damcı kifayət edir. Şəhərin bütün apteklərində var. Burun damcısıdır. İstifadə edin və infeksiyalardan qorunun. Bu da Turik. Bu da Məhəmməd. Bu nə effektdir? Bu da İlham. Bu da mən.